Hər vaxtınız xeyir olsun. Bugün 5 növ yeni il süfrənizi bəzəyəcək, mükəmməl görünüşlü, çox ləzzətli salat resepti paylaşacağım. Birinci Cuqundur salatını hazırlayıram. 2 ədəd bişmiş Cuqunduru nazik-nazik dilimlərə bölürük. Sonra 4 gün şəkildə xırda-xırda doğrayırıq. Doğradıqdan sonra salat qabına əlavə edirik. 2 ədəd xiyar turşusunu Cuqundurun ölçüsündə xırda-xırda 4 gün şəkildə doğrayırıq. Cuqundurun üzərinə 70 qram xırda doğranılmış qoz əlavə edirik. Doğradığımız xiyar turşusunu əlavə edirik. 2 diş sarmısaq əlavə edirik. Zövqə görə duz, 2 xörək qaşığı mayonez əlavə edib, yaxşıca qarışdırırıq. Salat hazır olduqdan sonra üzərini küncütlə şəkilləndiririk. Kənarlarına cəfəri yarpağı düzürük. Az ərzaqla tez hazırlanan bir salatdır. Dadı isə mükəmməldir. Qozla sarımsağın tutumu çox gözəl olur. Yeni salatı olduğu üçün rənglər də çox tutumludur. Gördüyünüz kimi çox gözəl görünür. Bəyəndiyseniz siz də hazırlayın. Süfrənizə rəng qatacaq bir ləzzətli salatdır. İkinci olaraqsa balqabaq salatı hazırlayıram. Öncə 500 qram balqabağı nazik dilimlərə kəsib 4 gün şəkildə daha sonra doğrayırıq. Tavaya kərə yağı əlavə edirik. Kərə yağı sindikdən sonra balqabağı tavaya əlavə edib balqabağı 5 dəqiqə qovururuq. Çox qovurmuruq ki, əzilməsin. Balqabaq qovurduqdan sonra bir kənara qoyuruq soysun. Daha sonra 2 ədəd almanın qabıqlarını soyub balqabağın ölçüsündə 4 gün şəkildə doğrayırıq. Almanı doğradıqdan sonra balqabağın üzərinə əlavə edirik 1 banka qardalı, 2 xörək qaşığı limon suyu, 2 xörək qaşığı bal, zövqə görə azacıq duz, yarım çay qaşığı isə zəncəfir əlavə edib bunları yaxşıca qarışdırırıq. Gördüyünüz şəkildə balqabaq salatımız da hazırdır. Mükəmməl bir qeyri-adi dadı olur. Bəyəndiyseniz bu salatı siz də hazırlayın. Üçüncü salat isə mükəmməl dadı görünüşü ilə paytaxt salatıdır. Öncə 4 ədəd bişmiş yumurtanın ağını sarısından ayırırıq. Yumurtanın ağını xırda-xırda doğrayırıq. Doğradıqdan sonra salat qabını əlavə edirik. 3 ədəd kartofu yumurtanın ölçüsündə xırda-xırda doğrayırıq. İki ədəd bişmiş yer kökünü kartofun ölçüsündə doğrayırıq. Doğradıqdan sonra bunu da salat qabına əlavə edirik. 150 qram toyuq ətini xırda-xırda doğrayırıq. İki ədəd təzə xiyar doğrayırıq. İki ədəd isə turşu xiyar xırda-xırda doğrayırıq.
Doğradıqdan sonra hamısını salat qabına əlavə edirik. 2 ədəd keşniş, 2 ədəd şüyüt doğrayırıq xırda-xırda. 1 banka qarox əlavə edirik. Zövqə görə duz, qara istiot. 150 qram mayonez əlavə edib bunları yaxşıca qarışdırırıq. Salata forma vermək üçün böyrü açılan tort qabından istifadə edirəm. Məndəki qab 22 cm-likdir. Salatın üzərini düzləşdirib, salatı daha sonra qabdan çıxardırıq. Salatı zövqə görə bəzəyə bilərsiniz. Mən belə şəkillənmiş xiyarla bəzəyirəm. İstər görünüşü, istərsə də ləzzəti ilə mükəmməl bir paytaxt salatımızdır. Dördüncü isə yer kökü salatı hazırlayacağım. 2 ədəd bişməmiş yer kökünü rəndənin iri gözündən keçirdirik. Yüz qram holland pendirini də rəndənin iri gözündən keçirdirik. Pendiri yer kökünün üzərinə əlavə edirik. Üzərinə 4 xörək qaşığı qardalı əlavə edirik. Zövqə görə duz, 2 xörək qaşığı mayonez əlavə edib bunları yaxşıca qarışdırırıq. Belə bir balaca qabın içərisinə streç paket hər tərəfinə səririk. Hazır salatı şəkilləndirmək üçün qabın içərisinə əlavə edirik. Üzərini qaşıqla bərk basaraq düzləşdiririk. Üzərini boş qab çevirərək salatı qaba qoyuruq, qabdan çıxardırıq salatı. Salatın kənarlarına qardalı düzürük. Üzərini isə yer kökü ilə gül şəkili verdiyim güllə bəzəyirək, kənarlarına isə cəfəri yarpağı düzürəm. Salatın görünüşü bu şəkildədir. Dadı isə mükəmməldir. Asanlıqla hazırlanan bir salatdır. Görünüşü yeni il süfrəniz üçün çox mükəmməl bir görüntü verəcək. Beşinci olaraqsa pendirli, qardalılı salat hazırlayacağım.
Salatlara şəkil vermək üçün tərəvəzlərin gül şəklinə salınmasını gələn videoda hazırlayıb paylaşacağım. Bu yeni il hər kəsə xoşbəxtlik, can sağlığı, bol şanslar gətirsin. Bəyəndiyisəniz siz də hazırlayın. Bəyən düyməsini basaraq kanalıma dəstək olmağı unutmayın. Abunə deyilsəniz, abunə olun ki, yeni videoları itirməyəsiniz. Sağ olun.